Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Efirdə DTV Aktualdır. Bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı Vüqar müəllim İskəndərovdur. Vüqar müəllim, xoş gördük sizə, hər vaxtınız xeyir olsun. Çox sağ olun, təşəkkür. Təşəkkür edirəm ki, bizim üçün vaxt ayırdınız və bugünkü DTV Aktualın qonağısınız. Çox sağ olun. İcazənizlə söhbətimizə başlayaq. Cənab Prezidentin təsdiqlədiyi Azərbaycan Respublikası regionlarının 2019-2023-cü illərdə sosial-iqtisadi inkişaf dövlət proqramı ixtisar edilmədən planlı, eyni zamanda ardıcıl şəkildə müvəffəqiyyətlə həyata keçirilir. Bax, istərdim regionların inkişafı ilə bağlı sizinlə söhbət edək. Buyurun. Ən əvvələ minnətdarlığımı bildirirəm dəvətiniz üçün. Doğru qeyd etdiniz, cənab prezidentimiz artıq seçildiyi 2003-cü ildən müvafiq qanunlar, sərəncam fərmanlar imzalayır və onlardan biri də regionların sosial-iqtisadi inkişafı ilə bağlı olan sərəncamlardır və doğrudan da bunlar həmişə indiyə qədərki proseslərdə görürük ki, uğurla həyata keçirilib. Yəni, bunun nəticəsində biz nəyə şahid olmuşuq? Gəlin, əvvələ qayıdıq biraz 90-cı illərin əvvəllərinə milli liderimizin hakimiyyətə gəldiyi dövrlərdə həqiqətən də SSR-in dağılması və o 90-92-ci illərdəki proseslər və ölkədən talancılıq. Yəni, biz gördük ki, xəzinənin boş qalması ölkədə tamamilə Bakı ilə regionların arasındakı böyük uçurum fərq və Heydər Əliyev milli liderimiz qısa vaxt ərzində neft kontraktlarının bağlanması, ölkəmizə valyuta gəlişi və sosial-iqtisadi sahədə dirçəlişin başlanılması buna təkan verildi və bu davamlı olaraq yeni yetirilməyə başladı və milli liderimiz həm də atəşkəsin elan edilməsi ilə sərhəddəki müharibənin saxlanılması ilə həm də bir növ stabilliyi yaratdı. Və 2003-cü ildən cənab İlham Əliyevin prezident seçilməsi bütün bu növrəsi qoyulmuş bu uğurlu siyasəti çox dinamik sürətə həyata keçirməyə başladı. Belə ki, onlardan qeyddiyimiz kimi mövzumuz olan regionların sosial-iqtisadi inkişafı proqramının həyata keçirilməsi oldu. Biz bu proqramla nəyi müşahidə etdik? Bu proqramla gördük ki, ən əvvəla başı şəhəri ilə regionlar arasındakı həmin o bir dediyimiz fərq keçirməyə başladı. Artıq ən ucqar rayonlarda, şəhərlərdə, kəndlərdə infrastruktur layihələri həyata keçirilməyə başladı və böyük layihələr, zavodlar, fabriklər, mədəniyyət obyektləri, idman obyektləri tikilməyə başladı uğurla və bir çoxu da beynəlxalq standartlar səviyyəsində qısa vaxt ərzində, 10 il ərzində artıq ən ucqar rayonda da Bakı şəhərində olan hansısa bir, belə deyim ki, bir mədəniyyət ocağı, hansısa bir xəstəxana və s. və ilaxır. İnfrastruktur layihələri bizə bunu göstərdi ki, regionlarla Bakı, paytaxt arasındakı həmin o gördüyümüz, belə deyim ki, o uçurum, o mənada uçurum, yəni fərq artıq yoxa çıxdı. Biz və gördük ki, artıq regionlarımızı böyük inkişaf elədi. Təbii ki, bunun arxasında cənab prezidentin sərəncamı və bu sərəncamdan irəli gələn məsələlərdir. Bunlar hər biri uğurlu hesablanmış, hər bir regionun, hər bir rayonun, şəhərin özünün spesifik xüsusiyyətlərinə uyğun proqramda müddalar var. Misal üçün, seçildiyim Şəki şəhəri üçün xüsusi olaraq prioritet olan məsələlərdir bu. Aqrar, Şəki, aqrar həmin rayondur, ölkənin, Qafqazın ən böyük taxılçılıq zonasıdır. İkinci, turizm, Şəki qədim şəhərdir, turistlər özünə cəlb eləyən və bu iki əsas prioritet və sənayədə ipəkçilik şəhəri olub tarixən, bizim 300 il, 400 il qabağa çarvansarayların Şəkidə mövcud olması əsas ipəkçi ilə bağlı olub. Belə ki, İpək dünyaya tanınıb Şəki İpəyi və Şəkiyyət də xaricdən tacirlər gəlib. Bunun müqabilində o qədər qonaqlar gəlib ki, artıq insanlar Şəkidə çarvansaraylar dikməyə başlayıblar ki, gəlin qonaqları həm orada gecələyə bilsinlər, qonaqlasınlar, həm də bazar layihəsi kimi olub. Yəni, oradan bazar kimi istifadə ediblər. Və belə layihə bugün də Şəkidə iki çarvansaray mövcuddur. Biri restorasiya olunmaqdadır, biri də hal-hazı istifadədir. Yəni, turistik olan bölcə olaraq Şəkidə də bu proqram uğur həyata keçirilib. Belə ki, Şəki şəhərində son illərdə məhv olunmuş üzümçiliyin dirçəldilməsi,
tütünçülüğün dirçeldilmesi, ipəçiliğin dirçeldilmesi, taxılın böyük sahələrinin tezden yeniden əkilməsi, becərilməsi və çox böyük effekt verdi bu. Eyni vaxt sənayədə, ipəçiliğin sənayədə Şəki İpək Kombinatının qismən işlənilməsi. Çünki Sovet dövründə SSR-nin ikinci ən böyük ipək şirkəti idi Şəki İpək Kombinatı. Yani özbəsindən sonra 7000 insan çalışır. Təsəvvür edin, nə qədər ailə deməkdir. Bəli. Və müstəqil dövründə bu qədər lazım olmasa da kiçik formalarda işlədi. Amma artıq Cənab Prezidentin tapşırığı ilə ipəçiliyə təkan verildi. Bütün bölgələrdə baramalar, qurtlar paylanıldı və onun da hamısının sonunda yekunu Şəki İpək Kombinatında təhvil verilir və orada həmin İpək Kombinatında həmin ipəkdən istifadə olunur və bugün Şəki Kəlağayısı və İpək Xalçalar yenə də Azərbaycanımızı dünyada uğurla təmsil edir. Yəni, bu, mən Şəki timsalında bütün ölkəni bunu deyə bilərəm ki, ölkəmizin həqiqətən də qabaqlar gedəndə bir yol keçirdik, qaranlıq olan küçələrini bugün çırağban işıqlarla gedirik. Bütün region mərkəzlərində, rayonlarda, hətta artıq kəndlər arası yolların da yenidən qurulması, inşasının şahidi oluruq. Bunun üçün demək olar ki, artıq, belə deyim, öyrəşmişik Cənab Prezidentin sərəncamları. Bəli. Yeni infrastruktur layihələri, yollar, körpülər, yeraltı, yeryüzü keçidlər və bunlar hər biri ölkəmizin iqtisad gücünü göstərir. Sosial iqtisadi inkişaf ölkənin gələcəyi deməkdir. Bunu biz hər birimiz bilirik və elə bilirəm ki, bizim bu inkişafın təməlində Cənab Prezidentin sərəncamı durur və bunun həyata keçirilməsi üçün görülən işlər, sadə insanların, əmək sevər insanların burada fəaliyyəti hər biri xalq və rəhbərinə birlikdə, bir yumruq altında, bir yumruq formasında birləşməsi və bu uğurlu siyasət həyata keçirilməsi bariz nümunədir ki, ölkəmiz dünya reytinqlərində, iqtisadi reytinqlərdə dünyada ən yuxarı yerlərdən birini tutur. Tamamilə doğru vurğuladı siz, təməli Ulu Öndər tərəfindən qoyulan bizim regionlarımızın iqtisadi inkişafı hal-hazırda Cənab Prezident İlham Əliyev tərəfindən bu siyasət layiqincə davam etdirilir. Biz bugün, siz bölgədən seçilmişsiniz, Şəki şəhərindən seçilmiş millət vəkilisiniz və şəkillər sizə inanıb, sizə səs veriblər və bugün siz onların simasında bizim efirimizdə iştirak edirsiniz, bir millət vəkili kimi, bir ziyalı kimi. Biz bölgələrin inkişafından danışırıq. Əgər biz biraz keçmişə nəzər salanda görürük ki, yəni uşaqlığımıza bir qayıtsaq, görərik ki, əvvəllər biz hansısa bir kəndə, hansısa bir rayona gedəndə daş küçələr var idi, saatlarla işıqlar olmurdu, qaz olmurdu. Amma bugün regionlara gedəndə biz nəyi görürük? Gözəl yollar, bundan əlavə müasirləşdirilmiş bir kənd, müasirləşdirilmiş bir rayon. Bax, bunun şahidi oluruq. Bu da təbii ki, bizi sevindirir. Çünki biz inkişaf edirik. Düzdürmü? Bəli. Doğru söylüyorsunuz. Biz dövlət bu gördüyü işlərlə, işlərlə görür və bu işlərlə övünmür. Yəni, bu bir borc olaraq həyata keçirir. Həqiqətən də insan da belədir ki, bir neçə il qabaq tutaq ki, bu şəraitdə yaşayır, sonra bunu görəndə bana tez öyrəşir və adiləşir. Bu, təbii bir prosesdir. Yəni, dövlətin işi bu işləri görməkdir. Sadəcə olaraq, əsas məsələ budur ki, Azərbaycan Respublikası bir çox ölkələrin uzun illər keçdiyi yolu daha qısa vaxta gəldir, keçdi. Məsələn, bizdə bugün elə bir yollardan gəlib keçmiş işi bir çox dünyanın böyük tanınmış və iqtisadi güc olan ölkələr bizim 10 il keçdiyimiz yolu 50-60 ilə keçiblər. Bax, əsas uğurumuz buradadır. Yəni, biz bu işlərin görülməsi dövlətin bir baş borcudur. Burada başqa deyəcək məsələ ola bilməz. Yəni, hər orqanlar var, məclis icra hakimiyyəti orqanları var, yerli nümayəndələr var, nazir işlərin, komitələrin və hər bir dövlət strukturları öz işlərini layiqincə görməlidir və görürlər də. Burada əsas məsələ Cənab Prezidentin daha çevik yanaşması, bu siyasətə daha uğurlu həyata keçirilməsidir ki, biz daha sürətli keçdik bu yolları. Və bugün bir arxaya baxsaq, post-sovet ölkələrinin bir çoxuna baxsaq, bizim hətta neft olan ölkələrə baxsaq, təkcə bu neft-qazın sayəsində deyil, dünyada bir çox nümunələr var, nefti-qazı olan ölkələr var, bugün azlıq içərisindədir.
çox iqtisadi cəhətdən zəif ölkələr sayılırlar. Afrikada da var, Latin Amerikasında da var. Bu nəylə bağlıdır? Bu onunla bağlıdır ki, onlar həmin resurslardan uğurlu və kreativ, yeni baxış, innovativ baxışlarla baxıb uğurlu həyata keçə bilmirlər və həmin ölkədə iqtisadi inkişaf zəif templə gedir. Və bizim uğurumuz budur ki, biz həmin o resurslardan və insan kapitalından çox uğurla istifadə edib, qısa vaxt ərzində saysaq 95-ci ildən bu yana müstəqillik dövrümüzün, çəkilmə dövrünü sayaraq ki, oradan başlayır cənab möhtərəm milli liderimizin hakimiyyətə gəlməsi, artıq prezident seçilmə 95-ci ildən və möhtərəm prezidentimizin 2003-cü ildən prezident seçilməsi və bu siyasəti uğurla inkişaf etdirilməsi. Və bu kontekstdən baxanda ölkəmiz həqiqətən də dünyanın bir çox bu stildə olan, bu inkişafda olan ölkələrinə nümunədir. Və MDB içərisində biz bax, iqtisadi inkişafa görə liderliyi neçə illərdir ki, qoruyub saxlayıb. Bu bizim uğurumuzdur və biz inanırıq ki, bu uğur həm davam olacaq. Vüqar müəllim, biz pandemiya dövründə yaşayırıq. Təbii ki, pandemiya dövründə yaşadığımız üçün digər ölkələrə də bir nəzər yetirsə, görürük ki, hər bir ölkəyə öz təsirini göstərib. İqtisadiyyata təsirini göstərib. Nəinki iqtisadiyyata, təhsilə, səhiyyəyə, iqtisadiyyata, hər bir sahəyə öz təsirini göstərdi. Mən bütün dünyanı nəzərdə tuturam. Gəlin bir baxış edək ki, Azərbaycana. Azərbaycana nə qədər də təsirini göstərsə, yenə də Azərbaycan öz inkişaf addımlarını atır. Çünki biz indi pandemiya dövrünü yaşayırıq, düzdürmü? Bəli. Amma pandemiyadan əvvəl qazandığımız uğurların nəticəsidir ki, bugün Azərbaycan bu pandemiya dövründə digər ölkələrlə müqayisə etdikdə bizim uğurlarımız həmin ölkələrə nisbətən daha çoxdur. Doğrudur. Doğru söylüyorsunuz Çönxan. Mən nəyi ən çox doğrunu söylüyorsunuz, söylədiniz ki, bu da bizim pandemiya dövründəki hal-hazırda çevik siyasətimiz və iqtisadi gücümüz pandemiyadan əvvəlki proseslərdə yer etdiyimiz uğurlu siyasətin nəticəsidir. Tamam, bəli, doğru. Biz yenə də burada nümunə olaraq göstərildik. Bizim qısa vaxt ərzində cənab prezidentin tapşırığı ilə Nazirlər Kabineti yanında operativ qərargahın yaradılması və bütün dövlət orqanlarının, müvafiq təşkilatlarının bir mərkəzdən idarə edilməsi. Yəni, pərakəndəlik olmadı, dağınıqlıq olmadı. Artıq bir mərkəzdən ümumi qanunlar, qaydalar, hansı tövsiyələr verildi və biz qısa vaxt ərzində sərhədlərin bağlanılması və bu ölkədə bu siyasətin bir yerdən koordinasiya olunması öz effektini verdi. Qısa vaxt ərzində bizdən Gürcüstan, Ukrayna, Avropanın bir çox ölkələri nümunə götürdülər. Hətta Ukraynanın dövlət başçısı, bir neçə parlamentin üzvləri bunu xüsusi qeyd etdilər ki, bir ortada Azərbaycan nümunəsi var. İran dövləti sonradan, İranda da bir neçə məsələlərdən, onlar üçün ki, bildiyiz, onlar daha çox oldu yoluxma və ölüm faktları və Azərbaycan nümunəsində İran da istifadə etdi. Necə? O təşkilatın yaradılması bir çox şəhər Səhiyyə Naziri təkcə gücünə oldu. Bir çox Səhiyyə Nazirliyinin rəhbərliyi altında. Amma Ölüm Dünya Səhiyyə Təşkilatı bəli, bəli. Da söylədi ki, ilk gündən ki... Azərbaycan nümunədir. Bəli. Və biz təkcə Səhiyyə Nazirliyinin gücü ilə yox, burada həqiqətən də bu çox, çox şaxəli məsələ olduğu üçün ölkənin, İcra Hakimiyyəti olan Nazirlər Kabinetinin yanında bu qərargahın yaradılması ilə göstərdik ki, bu təkcə tibbin məsələsi deyil. Burada bir çox müvafiq orqanlar, təşkilatlar bunun toxunmadığı sahə yoxdur. Pandemiya. Ona görə də biz, bax o koordinasiya şəklində bu təşkilatın yaradılması və oradan idarə olunması öz effektini yenə də verdi və biz yenə göstərdik ki, burada özümüzü itirmədik, çevik, uğurlu siyasət həyata keçirdik və insanlarımızı bəladan qorumağa çalışdıq və bugün, misal üçün, 10 milyon əhalimiz var, 3 milyon olan bir çox, mən baxıram statistikaya, 3-5 milyon arasında olan ölkələrdə yoluxma və ölüm faktları bizdən qat-qat artıqdır. Əhalisi bizdən az, yəni onların belə çıxacaq olmalıdır, yoluxan da, vəfat edən də. Amma biz əksini görürük və bu məsələni qorub saxlamağımız lazımdır. Elə bu günlərdə qardaş Türkiyədə yenidən sərtləşmə gedirlər. Bax, biz gələk bu daha diqqət olaq. Yəni, artıq ictimai yerlərdə qoruyucu maskanın takılması məcburdur. Bir də avtobuslarda, ictimai nəqliyyatda ayaq üstü heç kim dayana bilməz. Oturduysa ayaq üstü heç kim götürülməyəcək. Yəni, bunlar
Nəyə görə? Çünki və Gürcüstanda, bax Gürcüstanda bildiyi azdır. Amma indi yoluxma başlayıb, turizmə biraz start verdilər. Artıq Azərbaycan Respublikasında orada artma başlayıb və son günlərdə belə dünən Gürcüstanda toyların və ictimai böyük tədbirlərin keçirilməsi qadağan olundu yenidən. Yəni nəyə görə? Çünki insanda belə bir psixoloji məqamlar var. Biraz rahatlıq yumuşalma olan kimi biz arxalanlaşma yaranır və insan elə bilirlər ki, artıq bu sovuşdu. Amma biz insanlarımız yenə müdahisə edirik ki, bu bəla hələ sovuşmayıb. Bu bəla bizim ətrafımızdadır. Çalışaq yumuşalmadan maksimum özümüzü qorumaqla istifadə edək. Yəni, çox gözəl yumuşalma getməlidir. Təşkilatlar, idarələr, müəssisələr, ictimai yaşayış obyektləri açılmalıdır. Bu təbiidir. Dövlət də buna gedir. Ancaq unutmayaq ki, tövsiyələrə əməl etməliyik. Mütləq surətdə özümüzü qorumalıyıq, ətrafımızı qorumalıyıq. Bunu bir dəfə anlamalıyıq ki, bu hələ sovuşmayıb. Pandemiya, koronavirus bizim yanımızdadır, ətrafımızdadır, yaxınlığımızdadır. Biz bundan özümüzü qorumalıyıq ki, qısa vaxt ərzində, yaxın vaxtlarda vaksin tapılması, immunitetin yaranması ilə bunun sovuşması məsələsi artıq reallaşanda həqiqətən də biz görək ki, çox az itkilərlə bu ağır dünyanı bürüyən bu bəladan qurtula bilmişik. Cənab Prezident çıxışlarının birində qeyd etmişdir ki, əgər biz digər ölkələrə baxdıqda görürük ki, onlar sərhədlərini açdılar, hətta turist belə qəbul etdilər. Amma nəticə nədir? Nəticə odur ki, yolxanların sayı artıb. Tamamilə doğrudur, biz özümüzü qorumalıyıq. Vətəndaşın üzərinə düşən öhdəçiliyi ondan ibarətdir ki, özünü və doğmalarını qoru. Bunun üçün də maska taxmalısan və təmizliyə riayət etməlisən. Mən istərdim bölgələrimiz haqqında söhbətimizi davam etdirir. Cənab Prezidentin bölgələrə tez-tez səfər olur və hər səfəri də həmin bölgədə yaşayan sakinlər üçün, vətəndaşlar üçün bir bayramdır. Düzdür, indi pandemiyadır, indi insanlar bir yerə yığışmırlar, çünki hamı özünü qorumalıdır. Amma buna baxmayaraq, efir vasitəsilə onlar deyirlər ki, cənab prezident bizim rayona gəldi, bizim bölgəyə gəldi və istər-istəməz onların o sevinclərinin üzərinə bir 10 qat da sevinç əlavə olunur. Bu pandemiya dövründə cənab prezident dəfələrlə bölgələrdə səfərdə oldu. Gəlin elə Şəkidən başlayaq, bəzi məqamları istərdim, qeyd edim. Şəki və Qəbələdə koronaya qarşı mübarizə məqsədi ilə modul tipli xəstəxanalar açıldı. Bundan əlavə, Balakəndə asan xidmət mərkəzi. Balakəndə Şəhər Uşaq İncəsənət Məktəbinin yeni binasının açılışı oldu. İsmailıda Dost Evi Yaradıcılıq Sərgi və Satış Mərkəzinin təməl qoyulma mərasimi oldu ki, həmin mərasimdə də cənab prezident iştirak edirdi. Bunların hamısı onu göstərir ki, fərqi yoxdur, hansı rayondur, hansı bölgədir. Əsas odur ki, hər bir sahədə inkişaf gedir. Düzdür? Doğrudur, doğru söylüyorsunuz. Biz bayaq elə əvvəlki fikrimizə qayıdırıq. Bu, bayaq qeyd etdiyimiz kimi... Və qeyd etmək istərdim ki, regionların sosial-iqtisadi inkişafı dövlətin siyasətinin bir hissəsidir, prioritet hissəsidir. Çox doğru buyurursunuz. Yəni, həqiqətən də iqtisadiyyat güclü olmayan ölkə heç nə qadir deyil. Bu, milli liderimizin fikridir. Və bu qeyd etdiyiniz, bax, Şimal-Qərb bölgəsini saydınız. Qəbələdən, Balakənə qədər etdə, İsmailıda, həqiqətən də cənab prezidentimizdən Şəkidə 10 dəfə olub. Məsələn, dövrümüzdə bu çox böyük bir, Şəki üçün də bir uğurlu bir rəqəmdir. 10 dəfə Şəki şəhərində olmaq və bilirsiniz, hər dəfə cənab prezidentin gəlişi nəylər əlaqəlidir? Xoş müjdədir. Hansısa bir, gözəl bir obyektin açılışıdır, hansısa bir obyektin təməl qoymasıdır. Bu, hər biri həmin o şəhərin, həmin rayonda, həmin bölgənin çiçəklənməsi deməkdir. Və gəlib cənab prezident özü də illər öncə açılışında olduğu, təməlini qoyduğu bir obyekti görəndə sevinir və öz tövsiyələrini verir, fikirlərini bildirir. Əsas da məsələ həmin o infrastruktur layihələrinin və həmin obyektlərin təkcə açılışı olandan sonra fəaliyyəti uğurla aparılmasıdır. Çünki hər bir müəssisə işçi qüvvəsidir, yeni işlərin açılması deməkdir və bunlar hər biri
bölgəyə xüsusi dividend gətirir. Və bizim Şimal-Qərb bölgəsi, biz Balakən sərhəddir, Gürcüstanla sərhəddir və ora çox böyük diqqət və qayğı var ölkə rəhbərliyi tərəfindən və demək olar ki, biz o zonada hər birində yeni xəstəxanalar, hər birində yeni xəstəxanalardır. Mərkəzi rayon xəstəxanaları, poliklinikalar, hər birində yeni Heydəriyev mərkəzləri, mədəniyyət mərkəzləri, mədəniyyət evləri, hər birində yenidir. Orada artıq köhnə, sovetdən qalma, demək olar, böyük dövlət üçün xüsusi olaraq obyektlərin, olimpiya kompleksləri, hər birində yenisi, Zaqatalda yenidən köhnə deyil, yəni bir neçə qabağı tikilib, təmirə dayanıb, təmir olunmalıdır. Amma hər bir müstəqilliyimiz dövrünün yeni qurulmuş sistem, sistemə qurulmuş tikintiləridir və onların bu gündə açılışında Cənab Prezident olduğu həmin obyektlər uğurla əhaliyə xidmət göstərir. Və bu məsələ bu gün davam etdirilir. Ölkənin hər bir şəhər və rayonunda biz Cənab Prezidentin getdiyi, o lenti kəsdiyi, açılışında olduğu müəssisələrin həqiqətən də insan görür və sevinir ki, bunlar ölkəmizin gələcəyini möhkəmləndirən, inkişafımızı dayanıqlı edən məsələlərdir. Çünki iqtisadiyyatı gücləndirmək ölkənin gələcəyinin uğurlu açarını əl saxlamaqdır. Çünki hər birimiz görürük ki, iqtisadi güclü olan ölkələr hər şey qadirdir. Bu günləri dünyada söz sahibləri kimlərdir? Təkcə ərazi böyük olan ölkələr deyil. Maliyyə imkanlar güclü olan ölkələrdir. Onlar söz sahib olurlar. Ona görə də biz dünyanın çox böyük ölkəsi olmasaq da, amma Cənubi Qafqazın aparıcı ölkəsi və bugün Azərbaycanın iştirakı olmadan ətrafımızda olan ölkələrdə böyük dünyəvi layihələr keçirilmir. Mütləq Azərbaycanın iştirakı və sözü var. Bu, Azərbaycanımızın, ölkəmizin uğurudur və Cənab Prezidentimiz həm də uğurlu xarici siyasətidir. Bugün bir söz sahibi olmağa başlamışıq. Baxın, qoşma mərhələçatında 3 il sədr olacaqıq və bugün Azərbaycanın hansı məsələdə siyasi mövqeyi varsa, Cənab Prezidentimizin fikri varsa, həmin orada olan 150-dən artıq olan ölkələr hər biri demək olar ki, yeşil Azərbaycanı dəstəkləyirlər. Siz bilirsiniz ki, onların bir neçə illər qabağa bir çox Azərbaycanı tanımırdı. Bəli, bəli. Bu həmin bu uğurumuz elə-belə qazanılmır. İllərdir. Aparılan siyasətin nəticəsidir. 100%. İllərdir bu. Hər bir ölkə ilə xüsusi məsələlər xüsusi işlənilib. Hər bir ölkə Azərbaycanı tanıyıb, Azərbaycanı bəyənib. Nəyə görə? Çünki bizim ölkəmiz, Cənab Prezidentimiz ləyaqətli siyasət aparır. Ləyaqətli. Deyilə, siyasət çirkin oyundur. Belə misal eşdirik. Amma bizim nümunəmizdə, Cənab Prezidentin nümunəsində göstərir ki, bu çirkin deyil. Bunu çox düzgün və ləyaqətə aparmaq olar. Əsas onu istəmək və aparmaq lazımdır, bacarmaq lazımdır. O timsalımızda, baxın, dosta dost, düşmənə düşmən. Biz onlarla oynamırıq. Burada manipulasiya yoxdur. Bu yaxınlarda Cənab Prezidentimizin Yunanistan səfiri ilə görüşünü hər birimiz danışırıq. Yeni təyin olmuş səfiri ilə konkret Cənab Prezidentimiz ölkəmizin konkret xarici siyasətini orada bildirdi və bu tək səfirə deyilən söz deyildi, bilirsiniz. Bəli. Dünya bunu eşitdi, dünya gördü ki, bizim siyasətimizin, Türkiyə ilə dostluğumuzun alternativi yoxdur. Bu konkret və qısa söylənildi ki, biz Türkiyəni beynəlxalq sahədə hansı tədbir istəyir olsun, hansı mövqə istəyir olsun, bir mövqəyimiz var, dostluq, qardaşlıq, biz birimizi dəstəkləyirik və Azərbaycan ümumiyyətlə bütün siyasi məsələlərdə belədir. Azərbaycanın konkret siyasi mövqeyi var və özünə də o, özünə qarşı da, özünə tərəfdə dünyadan bunu gözləyir. Biz bugün BMT-dən, Minsk qrupundan konkret mövqe gözləyirik. Çünki haqlı mövqeyimiz görürük ki, dəstəklənmir və yaxud da ki, ümumi sözlərlə dəstəklənir. Konkret mövqe və fəaliyyət görmürük. Bu qədər uğurlu siyasi, amma son vaxtlar ki, Azərbaycan dəstək ölkələrin sayı, Avropa İttifaqı, Qoşma mərhələçatı, İslam əməkdaşlıq təşkilatı, hər birində nə qədər ölkələr var, təmsil olunurlar və bunlar artıq Azərbaycanın haqq səsini dəstəkləyirlər və bu bizim böyük uğurumuzdur. Bax, iqtisadi siyasət və xarici siyasət, bunlar hər biri bir-birinə, daxil siyasət, bunlar hər bir-birinə bağlı məsələlərdir. Bunlar hamısı paralel gedir, inanın çox çətindir. Çünki elə geosiyasi yerdə yerləşirik ki, bütün dünyanın
bizden minlərcə metr olan ölkələrin burada maraqları var. Və o maraqların toqquşması məsələləri var. Və burada biz Azərbaycan çox uğurla bu bütün o maraqlardan yenə də qorunaraq özünün maraqlarını önə çəkir və hətta bir çox siyasi məsələlərdə uğur qazanır. Bax, bunun üçün cənab prezidentimizə minnətdar olmalıyıq və çalışmalıyıq ki, hər birimiz onun ətrafında olaraq Azərbaycanımızı gələcəyə uğurla aparmalıyıq və bu siyasi kontekstdən baxanda yağlı yerimiz olan Dağlıq Qarabağ və ətraf 7 rayonu da mən inanıram ki və hamı da inansın ki biz o torpaqları qaytaracağıq. Bunun üçün yeganə missiyamız bir olmalı, mövqeyimiz eyni olmalı və cənab prezidentin Mehriban xanımın ətrafında sıx birləşməliyik. Bayaq siz çıxışınızda belə bir fikir söylədiniz ki, cənab prezident Şəkidə 10 dəfə olub. Bəli. Və inanın ki, nəinki siz, ümumiyyətlə Azərbaycanın bütün regionlarında yaşayan vətəndaşlar, onlar hər zaman cənab prezidentin neçə dəfə o regiona gedib gəlməyini belə uşaqdan böyüyə hamı əzbər bilir. Bu onu göstərir ki, xalq və dövlət birliyi var. Xalqın dövlətə, prezidentə inamı var və onun ətrafında da birləşir. Eyni zamanda siz çıxışınızda qeyd etdiniz ki, əvvəlki dövrə nəzər salanda əvvəllər xəstəxanalardır, köhnə xəstəxanalar idi, balaca xəstəxanalar idi. Bundan əlavə məktəblərimiz demək olar yox dərəcəsində idi. Azərbaycanın ucqar kəndlərində orta məktəb yox idi. Amma gəlin bugünə baxaq. Bugün Azərbaycanımızın hər bir yerində çox böyük xəstəxanalar var. Texnika beynəlxalq standartlarına uyğundur. Müasir məktəblərimiz var. Ucqar kənddə belə bizim müasir məktəblərimiz var. Məktəb o deməkdir ki, Azərbaycanımın sabahı savadlı olacaq. Məhz bu işlərdə Azərbaycanın birinci xanımı, bizim vitse prezidentimiz Mehriban xanım Əliyevanın da adını çəkmək lazımdır. Çünki bu sahədə onun böyük zəhməti var. Bax, istərdim bu barədə də fikirlərinizi bölüşəsiniz. Çox doğru söylüyorsunuz. Mən səhv eləmirəmsə, bugün Azərbaycanda 4440 məktəb var. Mən rəqəmi səhv eləmirəmsə belədir. Və bu, hər biri aiddir burada. Gimnaziyalar, liseylər, xüsus internat məktəb, hər biri bir yerdə 4440 məktəb hal-hazırda var və onların mütləq əksəriyyəti artıq ya yenidən qurulub, təmir olunub və yaxud yenisi dikilib. 70 illik Sovet ölkəsində yaşadıq və onların 70 ildə dikmədiyini, müstəqilliyin bax, bəhrəsini belə görürlər. Bəli. Belə demək olar ki, biz müstəqillik dövründə onların 70 ildə dikmədiyini, biz 10 ildə dikmişik, əsas gətirmişik. Və təbii ki, bu sahədə, məktəb, ümumiyyətlə, humanitar sahədə ölkəmizin inkişafında, qeyd etdiyiniz kimi, birinci vitse prezidentimiz Mehriban xanımın çox böyük əməyi var, zəhməti var. Yəni, bax, yenə də Şəkiyə qayıdıram. Şəkidə uşaq evi var, qarşı tipli uşaq evi və gimnaziya tipli internat var. Hər ikisi ən müasir dünyada, bu sözümə mən belə deyim ki, altından imza atıram. Dünyada, belə deyim ki, nə müasir yeniliklər varsa, necə ola bilərsə, gözəl, hər iki müəssisə o formada Heydər Əliyev Fond tərəfindən, xüsusi diqqət və qayğı tərəfindən Şəkidə inşa olunub. Və bugün sözün əsl mənasında, o qarşı uşaq evinin, mən özüm orada çox olurdum, dikinti dövrlərində, açılışında cənab prezident Mehriban xanım iştirak etdi. İnanın ki, və orada xüsusi o qədər diqqətlə yanaşırdılar ki, o binanın üzü Şəki klarnetinə uyğun olması üçün 2-3 dəfə sökülüb, bir də olurdu. Ta bəyinənə qədər. Nəyə görə? Artıq orada düşünmürdülər ki, biz bunu gəlin belə dikək. Yox, qoy bütün o Şəkinin ruhunu uyğun olsun, o gözəllikdə olsun. İçində bütün yeni son model uşaqlarımızın əyləncəsi, dincəlməsi üçün bütün şərait yaradılıb. Hətta içindəki yemək xana ən bir sivil restoranlarımızın bir çoxundan da daha gözəl və yaraşıqlıdır. Və bu nə deməkdir? Bu, ürək qoymaq deməkdir bu sahəyə. Və bu xüsusi internatlar, uşaq evlərində, buradakı bizim bu valideyn himayəsində məhrum olan uşaqlarla bir çoxu, dövlət bunların arxasında olduğunu göstərir bununla və bu işlərin başında əsas təbii ki, Mehriban xanım dayanır və bir ana ürəyi kimi
belə insanlar yanaşır və hər il biz görürük məktəblər başlayanda birinci siniflərə gedən uşaqlar üçün hədiyələrin verilməsi, çantaların bütün onların məktəb ləvazimatlarının verilməsi bu bir humanitar bir yanaşmadır. Bu insanlıq insanlığın təntənəsidir və məktəb, mədəniyyət evləri, mədəniyyət müəssisələri, ümumiyyətlə bu sahədə Mehriban xanımın xidmətləri əvəzsizdir və Şəki bir sahədə də Mehriban xanımın diqqətini görüb Şəki şəhərinin UNESCO ilə əməkdaşlığı illər gedir Şəki və son pik nöqtəsi 2019-cu ildə Şəki şəhərinin UNESCO-nun qeyri-maddi siyasının daxil edilməsi Xansaray və onun tarixi hissəsinin və burada bilirik ki, Mehriban xanımın və cənab prezidentimizin əvəzsiz xidmətləri var və bu illərdir məsələnin üstündə işləyirdilər. Və illər heç məsələ öz həllini tapması üçün işlər gedirdi və 19-cu ildə axır ki, sessiyasında qərarı alındı və Şəki dünya şəhərləri, UNESCO-nun qorunan şəhərlərin siyahısına daxil oldu. Bu həm də Azərbaycanımızı qurudu. Amma mən onu deyim ki, biz Çində idik, mən onu Şəkidə yaşayırdım, işləyirdim və bilirdik ki, gecə gündüz Mehriban xanım bu sahədə çalışırdı. Şəkinin həmin siyahıda olması üçün və axırda da biz qalib gəldik və bu yenə də bizim ölkəmizin uğuru sayılmalıdır. Vüqar müəllim, sizə dərin təşəkkürümü bildirirəm. Biz bugün regionların inkişafından danışdıq və sevinə-sevinə, sevindirici haldır ki, istərdim, qeyd edim ki, sevindirici haldır ki, Azərbaycanımızın bütün bölgələri inkişaf edir və biz sabaha inamla addımlayırıq. Təşəkkür edirəm ki, bugün bizimlə oldunuz. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı Milli Məclisin deputatı Vüqar müəllim İskəndərov idi. Təşəkkürlər. Bugünə bu qədər hörmətli televiziya tamaşaçıları, diqqətinizə çatdırmaq istərdim ki, DTV Aktuala dünyatv.az saytında da izləyə bilərsiniz. Sağ olun.